subatomik hissəcikləri mövcudluğu. Qədim dövrlərdə atomizm adı ilə məşhur olan nəzəriyyə geniş şəkildə qəbul edilmişdi. Bu nəzəriyyə əvvəlcə Yunanlar, xüsusilə də 23 əsr əvvəl yaşamış filosof olan Demokrit tərəfindən irəli sürülmüşdü. Demokrit və ondan sonra gələn alimlər maddənin ən kiçik vahidinin atom olduğunu zənn edirdilər. Ərəblər də eyni ilə buna inanırdılar. Ərəbcə zərra sözünün ən çox bilinən mənası atomdur. Son dövrlərdə, xüsusilə də 20-ci əsrdə inkişaf edən müasir elm atomu belə parçalamağın mümkün olduğunu kəşf etdi. 14 əsr əvvəl bu məfhum bir ərəb üçün də qeyri-adi görünərdi. Çünki ərəblər üçün də zarra artıq bölünə bilməməyin bir həddi idi. Lakin aşağıdakı Quran ayəsi isə bu həddi təsdiq etməkdən imtina edirdi. Ayələrimizi inkar edənlər qiyamət bizə gəlməyəcəkdir, dedilər. Ey Peyğəmbər, sən onlara de, xeyr, qeybi bilən Rəbbimə and olsun ki, qiyamət sizə gələcəkdir. Nə göylərdə, nə də yerdə zərrə qədər bir şey ondan gizli qalmaz. Bundan kiçik, yaxud böyük elə bir şey yoxdur ki, açıq aydın kitabda, lövh-i məhfuzda olmasın. Səba surəsi 3-cü ayə. Bu ayə Allahın hər şeyi bildiyinin dəlillərindən sadəcə biridir. O, gizli və aşkar olanı biləndir. Ayədə Allah, hətta atomdan daha böyük və daha kiçik zərrəciklər də daxil olmaqla hər şeydən xəbərdar olduğunu deyir. Beləliklə, bu ayə atomdan kiçik bir şeyin mövcud olmasının mümkün olduğunu açıq şəkildə göstərir və bu həqiqət yalnız son dövrlərdə müasir elm tərəfindən kəşf edilmişdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.